Salam aleyküm əziz babalar, hər birinizi salamlayırıq Qubadan. Deməli, bir il, 6 ayın təxminən maksimum 14 ağaclardır. Burada əyimə bükmənə meyvə salmaq prosesini sizə çəkib göstərəcəm. Bax, qardaşlar indi hal-hazırda o tərəfdə də ərazi işlədilər. Bax, necə budaqları əgib, ipinə bağlanılıb. Bunun bağlanma səbəbi bu cür belə bağlama, meyvəyə oturtmağa görədir. Bax, bunları keçən eləyiblər. Bunlar keçən elədiklərində o cür tumurcuqlar özünü göstərir. Maksimum 14-dür. Maksimum 14 biraz meyvəyə düşməyi, belə deyim, o birisinə nisbətən, gizellaya nisbətən gec olur. Amma yenə də gördüyünüz kimi, bax, salınıb. Bu keçən il olunub. Bunlar indi önümüzdəki ildə o cür meyvəsi əməli başlı göstərəcək. İndi bunlar bağlanılır ikinci etapda. Bax, cərgələr də bu cürdür. Gördüyünüz kimi 5-in 3-ə əkim sxemidir. Əymə bükmənə bağlanılıb. Bunlar hamı ipinə bağlanılır, meyvəyə salınır. Bu keçən il bağlandığına görə isə görürsüz, əməlli başlı indi özünü meyvəyə salıb. Bax, bunlar liderlərdir. Gördüyünüz kimi 1 2 3 görürsüz burada 3 4 dənə. Amma qalanlar hamı yanlara doğru bax bağlanılıb. Burada da meyvəyə düşmüş artıq budaqlardır. Məsələn, bunları kəsmək çox idi ki, məsələn, kəsək. Bu neyinir ki, kəsib? Bağban qardaşla bayaq söhbət elədik. Neyinir ki, bunu kəsib? Hal-hazırda gördüyünüz kimi meyvəyə oturur. Bax, aşağı budaqlarda kəsilməyib. Bu cür gördüyünüz kimi bağdır. 5-in 3-ə sxemi. Uğurlar olsun hər kəsə. Bağbana da inşallah. Bu gün olsun meyvəsini yığanda gəlib çəkiliş eləyək. Bax, budaqların bağlama prosesi sizə göstərdim. Bu keçən, deyən də deyirəm, bunlar keçən olunanlardır. Bunlar isə indi bağlanırlar. Uğurlar hər kəsə. Bax, qardaşlar, deməli, əymə bükməni burada qardaş eləyir, mən göstərəcəm necə eləyirsəm. Bax. Bu cür olunur, sonra bağlanılır. Gördüyünüz kimi. Bax, buraxandan sonra budaq ucu belə durur. Düz yuxarı qalır. Bax, gördüyün kimi. Bax, bunu çox deləsə birbaşa sınma verəcək, düzgün qaydasında eləyik. Bax, məsəl üçün. Vurursan da onu qardaş belə fırlatıb, hə? 20 saatdan bir yana yani, bu dağın məsələsində nə bax? 3 dəfə, 4 dəfə. Bir görə hansı saf olur. Bax, bu cür. Bunun öz qaydası var, qardaşlar. O, gördüyün kimi. Bu cür olunur. Olunandan sonra da bu budağın durma qaydası bu olur, avtomatik. Bunu da oradan işçi qardaşlar bağlaya-bağlaya gəlir. Bax, bayaq göstərdiyim kimi. Belə bağlanılır. Bax, bula keçən il olunub. İndi meyvə düşüb. Keçən belə eləmişdin, qardaş. Hamını. Dənsin, məliyə bilərəm bunu. Alın çatardı, ha? Ha, çatacaq. Bu tutur belə. Biraz yaxın tut ki, buradan sindirə bilər. Belə? Hı-hı. Aa, yaşınlığın bir yeri tutursunuz. Sındırdın bence onu. Yok yok. Bir. Yok yok yok, hele yok. Sen tutup vurursan, bir tarafını sakla, bir tarafını. Ha, bilirler. Bir tarafını saklasan, bir tarafını vurursan. Bu saxlandı. Haa. Yox. Bizdə çətin alınandı. Yox, metodunu tutmalı.
Birini saxlayıb, birini fırlatır. O bir. 2 3 Budağı indi bura, bax, avtomatik budaq ucu. Dikdiyəm var. Bunu da iplə bağlayır, füsü. Əymə bükməyə də metodu. Xeyirli olsun. Bax, qardaşlar, indi birdən kimsə özü eləmək istəsə, bax, üç udara olunur, gördüyünüz kimi. Bax, götürdüyü budağı. Buradan. Biraz aşağıya gir, qardaş. Aha. O. Gördüyünüz kimi. Biraz burma eləyir. Vəsio. Budağı indi bax, görsünüz necə durur. Ucu düz deyən vur, obisi kimi. Aşağıya doğru meyilləndir. Biz bunu əzib belə stresə saldıq. Avtomatik meyvəyə. Bunu da birinci dəfə də çəkib biz göstəririk. Bunu da eləmək qaydası var, qardaşlar. Bax, gördünüz. Bu tumurcuqlar da qopmamalıdır eləyəndə. Yarpaq düşə bilər, amma tumurcuqları qopmamalıdır. Bax, bir-bir eləyə qardaş gedir qabağda. Arxadan da orada bağlaya-bağlaya gəlirlər. Bax, gördünüz kimi. Bir dənə də göstərim, yekunlaşırıq da. O, gördünüz. İçində onun sınma səsi gəlir, onun lifinin. Amma budağı sındırmırsa, o nəzərə götürün. Yorulmayasa qardaş, Allah amandı. Gördüyünüz kimi bu cür əkmək, deməli, bükmə aparıldı ağaclarda. Bu cür bağlandı, bu cərgələ bağlandı. Bunlar isə bağlanılmayandı. Bugünəcə maksimum 14-ü kəsirdi, doğruyurdu, meyvə otur, neynə. Onu gördük ki, kəsib doğramanda meyvə oturan şey deyil. Bağbana da uğurlar arzulayırıq inşallah. Yəni, sağ olsun, gəl, çək, göstər. Birinci dəfədir, konkret olaraq bunu göstərdik. Meyvəyə də oturmağın nəticəsini görmüşük. Hala, keçən ilyan var da olandı. 2023, bu il 24. Bir ili, 3-6 ay baralarda olan ağaclarımızdır. Avtomatik ucu meyvəyə də otururlar yavaş-yavaş. Gələn ildə bunlar əməlli başlı meyvəsini göstərəcək. Amma biz həmişə deyirdik, maksimum 14 gec meyvə düşünəyini. Səbəbi çünki ancaq doğruyuruq, qarşılayırıq o məsələlərdir. İndi Gizellanı da göstərəcək inşallah. Uğurlar olsa amına. Bax, sınıq yeri. Gördüyümüz kimi. Gipsə qoyulub bu, kəcəni. Bax, buradan da aşağı meyvə. Tam təsirini tapmış bir məsələdir. Bir budaq idi. Biz bunu həyata qaytarmışıq. Əməli başdı. Bu xırdalar götürüləcək içindən. Bu bir dənə, iki dənə belə balacaq. Baş budamasında hələ baxın. Bəli, çünki o da sıxılıq var. Qalanlar da hanımı. Əymə, bükmə, aşağı, füsü. Bir dənə lider bıraxırıq, dörd dənə, füsü. Ola bilər, 5 də ola bilər liderimiz. Ola bilər, 6 də ola bilər. Yəni, 4 bir mənalı, 4 liderimiz olmalıdır. Avtomatik. 4 liderin üzərində işləyirik. O, burdan önce 5-ci lider əmələ gəlmə ehtimalı var. Burada 4-ü var. Biz veririk kübrəni, bir tərəfdən də, belə deyim də, ancaq budama, heç bir nəticə deyirik ki, 5-ci ildə biz heç meyvə götürməmişik. Bu vəziyyət yeri, amma burada təsdiqini tapıb əzib almanlar gördüyümüz kimi. O, keçən olunan ağaclar, budaqlar daha doğrusu. O, meyvəsi də tumurcuqların üstündə. İndi isə o tərəfdə bağlanılır gördüyümüz kimi. İndi onlar da gələn qismət olsa çəkib göstərərək, onlar necə meyvə oturdu. Bax, qardaşlar, deməli, burada əymə bükmə olmayan ağaclardır, amma əkin vaxtı eynidir. Deməli, keçən ilə nə vaxt əkilmişdi? Yanvarında. Keçən ilə yanvarda, 23-ün. 23-ün yanvara əkilib keçən ilə. Deməli, bax, gördüyünüz kimi, bunlarda heç bir iş aparılmıyor. Bunlarda isə bayaq qardaş gördüyünüz kimi əymə bükməni elədi və sonra da burada bu cür iplərlə bağlanıldı gördüyünüz kimi. Bağlanmasını göstərəm sizə. Bu bağlanılanlardır.
Bu sırf meyveyi oturtmaq üçün olunur, bu proses hamı, bax. Bunlar bağlanılıb, gördüyünüz kimi. Bax, bu metod, belə deyim də, bugünəcən birinci dəfə də çəkirəm. Biz çox deyirik, meyveyi oturtmaq, belə budama, elə budama. Çox burada budamadan istifadə olunmayıb, sadəcə olaraq bu cür. Bax, keçən il bağladığı bu ilucu meyvədədir, gördüyünüz kimi. Bax, bu ilucu gələn il meyvəsini göstərəcək, verəcək. Bu da indi bağlanıb. Bax, gördüyünüz kimi. Bu isə ümumiyyət hələ bu cərgə işlənilməyib. Bir nəfər qabaqda bayaq göstərdiyimiz kimi budaqları tənzimləyir, aşağı doğru əzir. Orada gördüyümüz kimi. Onun bir metodu var. O metodu başardığımız qədər göstərdik. Bax, bu meyvəyə düşənlərdir. Bunları isə indi tezdən bu cərgə hamı eləyəcəklər. Bu gipsi bunu deyirdi, hə? Bax, burada məsəl üçün o qardaş bayaq biləndədir, bunu göstərərsiniz. Olur ki, məsələn, bu dağda, bax, burada gördüyünüz kimi sımo verdi, nəsə oldu. Bu içində nə vurmuşuq? Heç nə, sadəcə bu. Şılanq və zəlitlə bağlanılıb, füsyo. Hə, füsyo. Yəni, hər hansı bir nəsə dərman filan istifadə olunmayıb, sadəcə belə bağlanılıb ki, yəni, qopmuş, dedin. Hə, dizinfeksiya olunacaq. Belə, uğurlu olsun inşallah, xeyirli olsun.